Avgustun 16'sı saat 11.15 radelerinde Ermənistan Silahlı Qüvvələrinin Kəşfiyyat Diversiya Qrupu terror təxribat əməliyyatları həyata keçirmək məqsədilə ordumuzun Kəlbəcər rayonu İsti Su Yaşayış Məntəqəsi istiqamətində yerləşən döyüş mövqelərinin arasındakı boşluqlardan istifadə edərək Azərbaycan ərazisində sızmağa cəhd edib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Nazirliyin məlumatında deyilir: Bölmələrimizin sayıqlığı nəticəsində atəş vasitələrimizin dəstəyi ilə erməni hərbiçilərin təxribatının qarşısı alınıb. Nəticədə diversiya qrupunun bir üzvü yaralanmış vəziyyətdə hərbi qulluqçularımız tərəfindən tutulub. Kəşfiyyat diversiya qrupunun digər üzvləri isə geri çəkilməyə məcbur edilib. Hazırda qrupun saxlanılan üzvü haqqında məlumatlar dəqiqləşdirilir. İctimaiyyətə əlavə məlumatlar veriləcək.